حضرت زهرا و یطهر نور چشم مرتضی مادر والا مقام قهرمان کربلا دین حق üstünde مریم bir مسیحادن keçib Hazreti Zahra yatar 11 İsa'dan keçir. Dayanız. Hane-i Zahra stadı leşer-i Kur'an olur. Merkez amuzişi ahrar ba iman olur. O cürü gayret sütun aslisi vicdan olur. Fatime fikir eyleme. Fatime fikir eyleme tek Zeynep-i Kubra doğup fikrivi aç Fatime Yesrib'de Aşura doğup Nime şap kuşlum verende Baktı gül simasına Kan dolubdu gördü Hazreti Dideyi şehlasına Dayanın deyim ağlayak Töşlü göz yaşı gözünden Surete zibasına Açtı destarın başından Dilber meyvay dedi Bəh Yarəli ahusu gördü qəzdədi Lay lay dedi Hamı səsi qoşsun De Hüseyin Bəh Həmişəki təravəti hər dəfə gəliyik burada Mülazəyəliyik Qulaq as, başvad olanım. Quslidən fariq olubdi. Quslim verdi ağa. Əmir əl-möminin daş xudayı suxəndi, bəlikdi, fəsihdi, danışıqı. İstə arə ilə deyə tək qalmışam. Baxın görün necədir. Quslidən fariq olubdi. Zahid-i vala məqam Əlləri qoynunda baxdı cismi Cismi zəhraya iman Quş var öntə dedi Ya Fatimə tək qalmış ha Qəşt-i ruhim vəslətiydi. Zəhra can, qəşt-i ruhim vəslətiydi. Bağladın yollarını. Qolların bağlansa bir də, kim açar qollarını? Dayanın. Qəlbimə dağ çəkdi Zəhra, boğarmış muğlərin. Boynu çiğnində bakıylar cismüə Kim ahuları Sən məkən sən gelib Sən qan verib bəluları Maşallah Bəh Kim ilə düşsün günləri çehrə xəndan Buna bax Çehrəxəndan bir də bu matəm səraya gəlmərəm. Zəhracan ölməyincək and ola öz canı və dincəlmərəm. Dayanın. Sizi ağlatmaq çətin deyil ki. Bunu istəyəm təqdim eləyə. Bax, bu bir dənəni cavanlarımız görəyən başı uğraynəşiblər. Fatiməcan, asimani ruhimə. Sən şəhpər pərvaz idün Xanədar baləyəqət Həmsər mümtaz idün İstiqamət səngərində Canbəkəf sərbaz idün
illəti var vermədim. Meydanda fürsət zalimə, Zülfiqarın qəbzəsində yazmışam yafa. İlləti var vermədim, siz deyin fiyafat məni. İlləti var vermədim, meydanda fürsət zalimə, Zülfiqarın qəbzəsində yazmışam. Maşallah sizə. Axirin bəndim, itimasi dua. Və siz? Elə ki, kəfənin o. Axir bəndim bağladı. Dedi ki, Zəhracan, xatirimdən çıxmayıb çıxmaz bu şiirin məsələ. Verdün ax pirahənin ruz ərusi sailə. Yadındadır Zəhracan. Mümkün olsa aş gözü, bir yolda bir ihsan ilə. Müstəqəm, razı olma bundan artıq qəniyyəm. Zeynəbə qatır bu ağ pirani ver məncə. Ver bu kəfəni məncə.